Şöhret. Şöhret. Ne oldu sana? Ay Şöhret. Şöhret ne oldu? Ayla. Şöhret. Onu biz ne gayret edeydik. Su ne oldu? Su demişim Ayla. Ayla. Su ne oldu? Şöhret. Ay. Geldim. Başını kaldır, kaldır başını. Ne oldu be ona? Siz nasıl edinsin? Uf, gayret gayret değil bizim değil nasıl. Evet. Evet. Alsın Ayla. Şöhret. Şöhret. Harda be bu? Belki evde kalır. Yok evde kalabilmez. Hemşe onu özümle götürmüşüm. Onda geldim düşün. Düşe bilmez Mesme hanım. Hemşe bağlı yerde götür. Bilmem harda deyince. Sen götürmüşsün. Ha? Ne? Ben bilirim sen götürmüşsün. Sen ne danışırsan? Ben niye götürmüşüm? Eğer götürürümse niye buraya gelirdim seninle? Sağırlandı bu. Yaxşı bura bak. Ben indi gedirəm vəsqəmi aktarmağa. Sen burada oturursan beni gözləyirsən yaxşı. Heç yer getmirsən. Ben de gedirəm. Benim de işim var. Tapan kimi zəng elə gələrəm. Arkadaş bunu at yere dersin verin bunu ben. Hayır edebilirsiniz size gelmeyeceğiz. Hayır. Edebilirsiniz size gelmeyeceğiz. Hayır lazım değil. At şu özlerini. Dedim at. Lazım değil. Hayır. Bir dakika dayanın görüm ses ağırdan gelir. Dedim özünde değil sen işte. Ben de özünde değil ben. Sezon burada. Aslan. Ben gizlenim sonra. Beni görmesin. Yaxşı, niye danışmırsınız? Samir, danış da. Dillen de. Niye susursan? Şöhret! Şöhret! Ola bu niye özüne gelmedi? Şöhret! Öf, biz de Şöhret! Aha, ay vurdu. Şükür Allah. Adama söz diyerler. Şöhret, bəs Orxan senin bayağıdan zarafat edir de. Başa düşmedin ki zarafat edir seninle. Ha. Zarafat edir de seninle. Ha. Zarafat edirəm. Belə zarafat var. Ha? Baba. Bax, işte. Bax, işte Şöhrət. Yaxşısan. Uşağa kömək edin biraz. Dur, özünə gəlsin. Qıq. Yavaş yavaş. Al. Öleyim. Ya. Bak sen. Buradan düşmüşüm. Geldim. Ben yedim. Ha, git. Git. Özüm yedi. Thank you.
da olabilir bu. Bu da yoktu, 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 yoktu. Sevdan ne kadar? Yakışlanmadı. Sözde Sevdan. Samir, dillen de. Samir yoksa? Yakin Samir dilini unutup. Siz sen başa düşürsünüz. Aslında ben... Aydındır. Türkan, sen çık. Arahtı. Git o bir otağa. Biz danışmalıyız. Biz buna necə deyəcəyik? Orxan, sən əzəbləşmə, həyəcanlanma. Bir yolunu tapıb bir tər süzüb qoşub deyəcəyik də. Necə? Nə oldu ya ona birdən-birə? Nə demişsiniz ki siz ona? Biz heç nə deməmişik. Birisə mühim yoxdur. Bir yazıq uşağa bu avama deyib ki, Şöhrət sevirəm səni. Alladıb da bunu. Nə? Bu da inanıb. İnanıb da. İfritəyə bax. Daha bilmirə bizim ailəni dağıdmaq üçün, bizim ailəyə girmək üçün hansı variantları əl atsın. Salam kızım. Ana nəsə olub sənə? Heç kızım, heç nə olub. Götür bura. Axı görürəm nəsə olub. Neynirsən ey? Sən başı belə şeylərlə yorma. Boş şeylərdir. Yaxşı. Deyirsən, elədir, qoy elə olsun. Yaxşı. Yaxşı. Yaxşı da, Lamiyə, yaxşı. Dedim axı sənə, sabah pulları keçirdəcəm sənin adıva. Arxayın ol. Hə. Arxayın ol. Çay gətirəm. Həyəcanlanmağa ehtiyac yoxdur. Biz sadəcə olaraq söhbət edəcəyik. Başa düşürəm. Amma söhbət Türkanla bağlı olduğuna görə biraz həyəcanlanmıram. Lap yaxşı. Gərək sən mənə söz verəsən ki, qızımı heç vaxt incitməyəcəksin.
Bence bunun için söz vermeye ihtiyacı yoktu, onsuz da. Dedim ki, söz ver. Söz veririm. Siz Türkan'ı ne kadar istiyorsunuzsa, ben de onu o kadar isteyeceğim. Yok. Benim kadar onu hiç kim isteyebilmez. Benim kadar da onu pislik, yakışılık eleyim olmaz. Baksana diyeyim. Benim kızım sana göre ağlasa gözlerini çıkartacağım. Üreği ağrısa üreğini alacağım. Fikret müəllim. Sen çok məsuliyyətli bir işin altına girirsen. Ben de seninle lazımı kadar açık danıştım. Fikir etmeyin. Hedeler bize göre yok. Türkan'ı çok sevdiğime göre onu koruyacağım. Siz de yüreğinizi yakşı yakşı boşalttınız. Ben öyle gelir ki, öyle düşünmeli ki bizim aramızda bu cür söhbet olmayıp. Göreydi. Necə deyəcəyik indi bu şöhrətə mühim məsələsini, hə? Xəstə olmasaydın, səninlə bir dənə zarafatlar eləyərdim. Eyvallah. Sən sınırdıq da. Dedi, görən doğrudan sevirsən. Ha, yalandan sevmək olur. Bir dəqiqə WhatsApp-a girməsin, ha, ürəyim partlayır da. Görək. Ha, ne gülürsün de? Sevirəm de. Sen de sevmeyi adam tapdın be, ha? Ne hilal ama. Geç otur efendim. Geç otur efendim. Bir dakika diyeyim mi? O kim de? Aylat da. Tanırsan. Yürüyorum da, böyle soruştum da. Ne? Evde yemeği yok diye. Dur yemeği pişirin de. Sevgi, sen burada ne edirsin? Ne oldu sana? Suyum var, bir stakan. Yaxşı. Gözde getiririm indi. Getmək lazımdır. Gəl. Dur, Sezam. Gəl. Gəl.
Bir dakika gözlüğünü gel. Hayalın adamdı. Arka taraftan çıkmak lazımdı. Tez olun. Tez gidin. Ataş. Tez ol. Tez ol. Ataş. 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 Kenan. Ha? Sen git. Ben onların başını katarım. Sen ne danışırsan ben sen burada tek kopya etmeyeceğim. Kenan git onlara kömeyle. Nahid onu aparar, narahat olma, düş gel. Dedim ki git. Git. Taşko. Coşko! Haradasın Coş? Coşko! Coşko! Özüne gel Coşkun, ne olur. Coşkun. Alo. Alo. Kimsin? Ve neredesin? Sesin de tanıştı. Peki kimliği diyesin bunu. Ayladı. Diram neredesin? Bu. Kimler eşidir ha? Az sen ne var orada? Ne olup ki? Tacili görüşmeliyiz. Olar. Yerimi de harda neçede gelirim yaxşı? Bizim evimizin yanındaki parkta. Yaxşı. Devam. Benim ne işim var? Ne yaxşı elədin? İndi əsəbdən partlayırsan yəqin ki, hə? Bax belə. Haradasan? Hə, lam yaxam. İstəsən də gələrsən ayağıma, istəməsən də. Çünki başqa çıxış yolun yoxdur. Kaldı yeğe bak.
Gör saat neçə oldu. Özün deyirsən tez gəl. Özün də gecikirsən. Sizin deyəsən nəsildə problem var ya hamımızda. Ağzının danışığına fikir verməyim. Yoxsa nə edəcəksən? Öldürəcəksən məni, hə? De görüm vaxtımı niyə almışsan, hə? Gəlmişəm deyim ki, dayımdan əl çək. Bildin? Harada qaldı ya bu? Mən bu qədər ağılsızdır ki, hələ də başa düşmür. Çoğluma da gəlməzdi ki, Lamiyə məni bu qədər sevindirər. Buyurun, Lamiyə xanım. Sən neynəmsən, hə? Neynəmişəm ki? Belə də ki, neynəmişəmsə əcəb eləmişəm. Sibil. Görərsəm sən indi. Hə, gəldim. Danış görüm, niyə əsəbləşmirsən? Mən yox, sən danışmalısın. Nəyi danışmalıyam? Mənə deyirsən ki, danışığa fikir ver, hə? Amma özümün hərəkətində xəbərin yoxdur. Hansı hərəkətimdə xəbərim yoxdur? Ya bir danış bilim də, hə? Nazlının evində sən nə işin var idi, hə? Sən deyəsən, yazın günəşi pis vurub, ay lıçqam. Hansı dayınla narsan, ay qız? Dayın evləndi, getdi də, əbsi o, əl çəkdi. Siz mənlə niyə əl çəkmirsiniz? Məhim, özlü tülkülüyə vurma. Oo, mən hər şeyi bilirəm. Balacamız deyəsən, böyüyüb, yaman əl qulatır. Ağıllı ol, ayla. Yaxşı? Sən də bu qədər ağıllısan ki, şöhrətlə aranda təzə bağlantılar yaratmışsan. Şöhrət kimdir? Mehim, eləmə, peşman olacaqsan. Şöhrət kimdir axı? İndi artist edirsən. Sənin hərəkətlərindən hamımızın xəbəri var. Hələ üstəlik dayımın da. Kişi olar, adamın ülqumu olar. Ağzında söz qalmır, ev onda. Nə oldu Samir? Cavab ver də. Mən sənin başı oynayacağım, sən də bax. İfritən bir ifritə. Məncə, sən gəyib görüşüb, heynə söhbət eləməyəsən. Nə? Hə? Ay, doğru! Qız qoxdu mu?